Наоборот, кызышыт. Алды түштү порталып чы. Тайбан кашкын бейл. Вакты вактында, кейерли жеринде талышачакларыбыздын вакты келди. İdman, musiqi, rəsim insanları həm fiziki, həm mənəvi cəhətdən ucaldan, yüksəldən vasitədir. İncəsənət sahələri idman həm də insandan bir növ cəsarət, özgüvən tələb eləyir. Sağlamlıq üçün vətənini, ölkəsini müxtəlif beynəlxalq yarışlarda təmsil etmək üçün, ölkəsinin adına uğur qazandırmaq üçün çalışan və onlarla fəxr etdiyimiz çoxsaylı idmançılarımız, mədəniyyət xadimlərimiz var. Bir qrup idmançılarımız, musiqiçilərimiz, mədəniyyət xadimlərimiz də var ki, onları bu yolda heç bir maniyə, heç bir bariyer saxlaya bilmir. Onların etmək istədiklərinə və etdiklərinə heç bir məhdudiyyət tanımır həmin insanlar. Musiqi sahəsində, Paralimpiya sahəsində onlar çox uğurla müxtəlif tədbirlərdə çıxış eləyərək incəsənət, idman tarixində öz adlarını həqiq eləyirlər və bizim vətənimiz Azərbaycanı da onlar çox layiqincə təmsil eləyir. Həm də bununla yanaşı həmin insanlar onlarla bərabər eyni taleyi yaşayan, eyni taleyi bölüşən insanlara bir növ ilham mənbəyinə çevrilirlər. Həm də ictimai sosial həyatda çox aktiv iştirak eləyirlər, fəaliyyətdə bulunurlar. Bugün də əziz tamaşaçılarımız heç bir əngəl tanımayanlardan Milli Paralimpiya Komitəsindən və paralimpiyaçı həmvətənlərimizdən danışmağın vaxtı gəldi. Gəlin bərabər gedək, siz də qonaqlarımız sırasında əyləşərək bizimlə bərabər həm söhbət eləyin, həm də bizi o bayaqdan bəri izlədiyimiz, dinlədiyimiz və hiss eləyirəm ki, çox zəngin bir dünyanız var. O dünyanızla bizi tanış eləyəcəksiniz. Axşamınız bir daha xeyir olsun. Bu dəqiqələrdə Xəzərin canlı yayımına qoşulan, nəzər diqqətini vaxtı gəldiyə cəm eləyən hər kəsi ürəkdən salamlayıram. Biz bugünkü verilişimizlə sizə mənəvi bir rahatlıq, sizə özgüvən, müxtəlif emosiyalar bəxş eləyəcəyik. O proqramımızın sonunda sizin bizdən hansı hisslərlə ayrılacağınızı şəxsən özünüzə buraxırıq. Amma bir şeyi tam əminliklə deyə bilərəm ki, özgüvəniniz artacaq, həyata inamınız da artacaq, şükranlıq hissiniz də artacaq və sözün yaxşı mənasında bir çox hallarda bizim qonaqlarımıza bəlkə həsəd də aparacaqsınız. Bəlkə də çoxdan bəri arzusunda olduğunuz ilkləri məsələ günü sabahdan başlayacaqsınız. Böyük məmnuniyyətlə, böyük sevgi ilə təqdim eləyəcəm bugünkü qonaqlarımızı. Əlil arabasında qılınç oynatma üzrə Milli Olimpiya Komitəsinin baş məşqçisi Asəf Məlikov bugün qonaqlarımız sırasındadır. Asəf bəy, xoş gəlmişsiniz. İki paralimpiyaçı, qəşəng
xanım var. Həmkarlarımız da onlar həm də Kəmalə xanım Babayeva və Gəndaf Əkbərli bugün bizimlə bərabərlər. Onlar Xəzər televiziyasının əməkdaşlarıdır. Bizim üçün çox böyük qürurdur ki, onlar bizlə bərabər çalışırlar. Biz hər gün işə gələrkən onların bax bu təbəssüm dolu simasını görürük, həyat dolu baxışlarını görürük və günümüzə məsələ başlayırıq. Bayağı ifasıyla bizim ürəyimizi ovsunlayan, öz o zəngin daxili dünyasına hər birimizi qonaq aparan Milli Konservatoriyanın nəzdində Musiqi Kollecinin ikinci kurs tələbəsi, musiqiçi Nicat Əhmədzadə bugün studiyamızda qonaqdır. Nicat bəy, ürəkdən salamlayıram sizi, xoş gəlmişsiniz. Çox sağ olun. Və bir paralimpiyaçımız var studiyada. Əli Vəliyev bugün bizimlə bərabər qonaqlarımız sırasındadır. Sizi də salamlayıram ürəkdən, xoş gəlmişsən əziz dostum. Və əlbəttə ki, Əli bugün bizə qonaq öz valideyni ilə, atası ilə gəlib. Malik bəy, sizi də salamlayırıq ürəkdən. Siz də xoş gəlmişsiniz. Çox sağ olun ki, Əlini də bizə qonaq gətirmişsiniz. Hiss edirəm ki, çox maraqlı, çox isti, çox gözəl bir verilişimiz olacaq bugün. Əgər heç kimin etirazı yoxsa, mən Asif bəylə söhbətə başlamaq istəyirəm. Paralimpiyaçılarla işləyirsiniz. Elə sözümün başlanğıcında sizə həm təşəkkür düşür, bir insanı təşəkkür düşür, həm qibdə eləyirəm. Çünki siz hər gün bu həyat sevər insanlarla ünsiyyətdə olursunuz. Bir çox hallarda biz, nə bilim, ruhdan düşürük, hiss eləyirik. Biz elə gəlir ki, artıq heç nə bacarmırıq, bəlkə özümüz, həm özgüvənimiz azalıb. Amma bu insanlara baxanda, bizim bacılarımıza, qardaşa baxanda, yəni anlayırsan ki, sən heç haqqın yoxdur şikayətlənməyə və haqqın yoxdur gücdən düşməyə. Beynəlxalq aləmdə ölkəmizin tanınmasında onların da çox böyük zəhməti var. Sizin də misiniz, siz zəhmətiniz var. Siz özünüzü bax bu sahəyə həsr etməklə, ümumiyyətlə, nə vaxt bu qərara gəldiniz və necə oldu ki, məhz bu sahəni seçdiniz, Asif bəy? Əvvəla sizə təşəkkür edirəm. Əlbəttə, bilirsiniz, bu məsələyə toxunmaq həm Milli Paralimpiya Komitəsinə, həm bizə, məşqçilərə böyük bir dəstəkdir. Çünki çox vaxt biz idmançıları xaişlə evlərindən çıxardırıq, çünki özlərinə qapanırlar. Lakin özlərinə açılışandan sonra, yəni zala gəldikdən sonra, özlərini idmançı kimi hiss etdikdən sonra və yarışlara gedəndə Azərbaycanı təmsil etdiklərinə görə qürur hissi duyurlar. 2012-ci ilin dekabrında biz bu işə başladıq. Hal-hazırda Milli Paralimpik Komitəsinin baş katibi Kamal Məmmədovla birlikdə, o bizim ilk idmançımızdır və orada İlqar Məlim Rəhimov, yəni Milli Paralimpik Komitəsinin prezidenti cənab İlqar Rəhimov böyük dəstəyi və etimadı sayəsində biz bu işə başladıq və artıq 9 ilə yaxındır ki, bu sahədə irəliləyirik. Və düzdür, hər bir məşqin, hər bir müəllimin fəaliyyətini, zəhmətini üzə çıxaran, onun üzünü ağardan, necə deyərlər, onun tələbələri olur. Bugün siz bizim studiyamızda iki tələbənizlə bərabər təmsil olunursunuz. İndi onların nailiyyətlərini, bilmirəm, özlərini necə göstəriblər, razısızmı onların fəaliyyətindən, bir onu soruşum, sonra keçəcəyim özlərinə biraz söhbət eləyək. Onlardan razı olmağını razıyam, amma siz bu qısa müddətdə, onların məşğul olmağa başladıqları qısa müddətdə nailiyyətləri yalnız daxili yarışlarda olub, beynəlxalq yarışlara hələ çıxmayıblar. Amma üzərlərində işləyirlər. İndi bilirsiniz, məlum hadisələrə görə artıq bir ilə yaxındır ki, zallar bağlıdır. Bəli, durğunluq yaşayırıq. Bəli, əslindən qalanda qılınc oynatma ilə COVID-in idman növüdür. Çünki biz maskadayıq, əlcəkdəyik və ara məsafəni gözləyirik. Bizim idmanı məncə qadağan etməmək daha yaxşı olardı. Həqiqətən, artıq maskalarını sizin hər zaman COVID-dən əvvəl də olub, indi də var, bundan sonra da olacaq. Əlcəyimiz də var, ara məsafəmizi də hər zaman gözləyirik. Özəki, belə başa düşürəm ki, ən azı, bax, bu qılıncın uzunluğu qədər ara məsafə saxlamaq lazımdır. Əl açılmış vəziyyətdə. Hələ açılmış. Əl açılmış vəziyyətdə o məsafə gözlənilməlidir. Aha, bir anons olaraq söyləyim, bəri başdan ki, bizim ilərləyən dəqiqələrdə qılınc oynatmanı sadəcə demişik, amma necə olur, bax, bu xanımlarımız özünü o idmanda necə bir uza verir, bunu birazdan elə canlı yayımda biz nümayiş elətdirəcəyik. Kəmalə xanım və Gəndaf xanım, bilmirəm, müəllimdən sonra danışmaq çətindir yəqin ki, amma biraz toparlanmanızı istəyəcəm. Kəmalə xanım, idman sahəsindəki nailiyyətlərinizə baxanda, mən bunu ilk dəfə eşidəndə də çox təəccüblənmişdim. İndi də istəyirəm söyləyim ki, Kəmalə xanım, paraşütlə tullanmaq, qılınc oynatmaq, marafonda iştirak eləmək kimi sahələrdə özünü göstərib.
3 elə sayılan adını çəkdim ki, vallahi bu dəqiqə heç mən istəsəm də tapmaram özümdə o cəsarəti ki, ən azı paraşütlə tullanmaq hansı bir hiss olmalıdır və bunu eləmək üçün nə boyda hazırlıq keçmək lazımdır. Yəni bu adrenalin və ekstrem istəyimi deyim, ehtiyacımı deyim, necə tapdınız özünüzdə o gücü? Əlbəttə, buyurun, buyurun. İlk olaraq təşəkkür edirəm dəvətiniz üçün və ekran qarşısında oturan izləyicilərimizi salamlayıram. Çox sağ olun. Necə sualınız yadımdan çıxdı? Heç də deyirdim ki, paraşütlə tullanmaq necə bir hissdir, yəni bundan tanışın bizə. Necə hissdir? Əslində qalsa paraşütdən tullanma. Biraz mikrofonu. Paraşütdən tullanma mənim uşaqlıq arzum olub. Yəni, qəzadan əvvəl də həvəsimdə olub, yüksəkliklər mənə həmişə özünə çəkmişdi. Və Paralimpiyaya müraciət edəndə, bu təklif ediləndə mənə gözlənilməz oldu. Sanki elə bir arzularıma çatdım neçə illərdən sonra, ilk arzumun arzularıma qədəm qoydum. Yəni, mənim üçün o baxımdan sürpriz oldu. Həm də o həyəcanı yaşamaq, o yüksəklikdən tullanmaq, o başqa bir zevkdə. Elə hisslər var ki, insan həqiqətən sözlərlə ifadə edə bilmir. Həm o yüksəkliklərdən tullanmaq, həm də uşaqlıqda illər boyunca yaşadığın arzulara çatmaq. Orada yüksəklikdən tullanırsan, amma arzularına çatırsan. Belə bir hava yaranır. Nə vaxt olub bu möhtəşəm hadisə? 2017-ci ilin sentyabr ayında Belarusiya Minsk şəhərində yarışma idi. Orada həm paraşütdən tullanma idman növü yarışması olmuşdu, həmçində rəqs, araba üzrə rəqs festivalı keçirirdi, yarış məqsədi ilə getmişdik. Yəni, hər iki sahədə siz? Yox, mən paraşütdən tullanma. Yalnız paraşütdən tullanma. Hansı hündürlükdən tullanma? 3200 metr. 3200 metr. Heç son anda bir tərəddüd olmadı ki, bəlkə mən geri çəkilim, tullanmayım. Bir qorxu. Bir gün öncə oldu. Bir gün öncə. Nəyə görə oldu? Hava şəraiti bir anlığa dəyişdi. Həm də bir azacıq səhhətimdə problem yarandı. Ola bilsin, həyəcandan ola bilər. Ona görə tərəddüd etdim. O da komanda yoldaşlarıma görə, özümə görə qədər də yox. Bilirdim, hər necə olursa salamat düşəcəyəm. Ona görə. Amma sonra o ki, qərarım qəti idisə, dedim ki, arzularımdan çəkinməyəcəyəm. O 3200 metri aşağı düşənə qədər ürəyinizdən, beyninizdən nələr keçdi? Ürəyimizdən, beynimdən heç də dua elədiyim. Sonra tullananda... Heç onda gözünüzü açıb bir baxa bildinizmi ki, haradasınız? Tullananda gözümü yumdum, çünki hiss eləmək istəyirdim. Gözü yumulu o bulutları, səmanı hiss etmək istəyirdim. Axırda düşəndə artıq hiss elirdim ki, mən artıq yüksəklikdəyəm. Orada bizə missiya tapışırmışdılar hərəkətlə bağlı, onu etdik. Sonra da paraşütü açdıq, indik. Sizin bu istəyinizi yaxınlarınız necə qarşıladı? Ailə, dostlar, doğmalar, hər hansı bir ay qızım eləmə, ay qızım etmə belə bir şey oldu mu sizə? Ailə tərəfindən o qədər də müsbət qarşılanmamışdı ilk olaraq, narahat idilər. Amma mən dedim ki, bu mənim arzumdur da, bundan vaz keçməyəcəyim. Ona görə biraz tərəddüdlər oldu, amma gördü ki, məndə o gücü, qüvvəni görəndən sonra özlərindəki o nigarançılıq keçib getdi. Amma mən heç kimə deməmişdim. Yalnız ailəm daxilində bilirdilər ki, mən səfərdəyəm də, yarışdayım. Ekstremal səfərdəyəm. Heç kimə dedim ki, deməyin. Həm sürpriz olsun, çünki həm də bilməyəndə daha maraqlı olur da belə. Hə, valla, bilmirəm, o his necə bir hiss olmalıdır. Sizə də qismət olsun inşallah. Çox sağ olun, valla, bilmirəm. İnşallah birlikdə düşərik. Hə, siz birlikdə düşərik, nə bilim, valla. Bilirsiniz, mən çox qorxuram hündürlükdən, xüsusilə 3200 metrdən. Yəni, mən elə gəlir ki, bütün həyatım keçər gözümün qabanından. Bəlkə də paraşüt açılar, amma mən özüm o nə halda düşərəm yerə. Mən hər gün Bakıya eniş edəndə, artıq səfərdən qayıdanda video görüntüləri tanışlarıma paylaşmışdım. Yaxın bir tanışım var, ona paylaşdım. Görəndə şoka düşdü ki, Kemal, sən haradasan ümumiyyətlə, dedim belə-belə. Dedi, Allah sənə kömək olsun, mən nərdivanları düşəndə qorxuram. Sən nə inəmirsən, 20 neçə il evdə otur, sonra belə bir qərar, sonra... Hər şey gözləyirlər. O gündən bəri məndən hər şey gözləyirlər. Bilmirəm, bundan sonra hansı ekstremal arzularınız var, amma bu haqda birazdan danışacaq. İndi bizim bir görüntümüz var, elə Gəndəb xanımla əlaqəlidir. Gəlin o görüntüyə baxaq ki, davam eləyə bilək söhbətimizi.
Bəli. Bax, həmin o kadrlarda izlədiyiniz o idmançımız, məsələ, bax, bu incə zərif bir xanımdır, Qəndaf xanımdır. Çox şaxəli, hər tərəfli, bir neçə sahə üzrə özünü sınayan, arzuların arxasıca gedən bir xanımdır. İncə Sənət Universitetinin tələbəsidir. Danceability rəqs dərsinin iştirakçısıdır. Həm rəqqasədir, həm paraşütdən tullanır, həm qılınc oynatma ilə məşğuldur. O paraşütdən tullanma anından təfərrüatlı lütfən. Siz də bax, Kəmalə xanım kimi necə oldu və o indi baxdığınızda belə o həyəcan varmı ürəyinizdə? Mən də hər kəsi salamlayıram ekran qarşısına, bizi izləyən tamaşaçıları. Sizi çox sağ olun, bizi verilişinizə dəvət etdiyinizə görə. Təbii ki, həyəcan keçirməmək mümkün deyil. Həyəcanlı, bir o qədər də şərəfli bir hissdir. Mən 4 dəfə tullanmışam, 4000 metrlik məsafə ilə. 4 dəfə. Kəmalə xan bir dəfə tullanır. Amma siz 4 dəfə. Bəli. Yəni, adam bunu bir dəfə eləyər. İkinci dəfə, üçüncü dəfəni necə eləyə bilər bunu? Biz əslində beynəlxalq yarışa gedəndə nəzərdə bir dəfə tutulmuşdu. Sonra orada proqram dəyişdi. Dedilər 4 dəfə. Biz də yəni fürsətdən istifadə etdik. Yəni bizim üçün yəni fürsət oldu ki, yaxşı gəlmişkən elə 4 dəfə tullanardıq. Yəni siz aşağı hündürlükdən başlayırdınız, yoxsa elə bir dəfəlik? Yox, bir dəfəlik 4000 metrlik məsafə ilə. Birinci dəfə yəni sizə heç qorxutmadı da ki, siz bunu artıq ikinci dəfə gedib fürsət kimi bunu qəbul etdiniz. Əslində axırıncı dəfə daha çox qorxmuşdum. Birinci dəfə o qədər yox. Axır, bəs niyə axırıncı dəfə qorxmuşdunuz? Bilmirəm. Aha, sizə getdikcə yarandı bu qorxu hissi. Bəs indi təklif olunsa sizə? Bəli, yenə tutunaram. Hər hansı bir hazırlıq bundan öncə keçilirmi sizə? Nəsə bir məşq mi deyim, nəsə bir, nə bilim, nəfəs almaq praktikası, belə şeylər olurmu? Yox, olmamışdı. Birbaşa yarışa getmişdik. Elə getdiniz, tutunandı. Bəli. Yaxşı, o muğam istedadınızı, xanəndəlik qabiliyyətinizi, o səsinizi oxuya-oxuya düşdünüzmü? Yoxsa elə sustuz düşdünüz, orada oxumaq mümkündür ümumiyyətlə? Heç musiqi falan keçdimi? O anlarda nəsə bir şeylər ümumiyyətlə keçə bilirmi insan beynindən? Yoxsa mən ancaq dua eləyərdim. Ay Allah, bir dənə mən buradan tez düşüm, tərəfə düşüm. Yəni, heç bir şey keçmirdi aklımdan. Biz də orada görürsünüz ki, videoda da qapının ağzında otururuq. Həmin vaxtı, yəni vaxt tamam olmalıdır ki, tullanmalıyıq. Həmin vaxta qədər də qapının ağzında otururuq. Yəni yeri görürdüm, amma qorxurdum da izmi bu tərəfə tutmağa çalışırdım ki, heç baxmayım, yeri görmüyüm, amma yəni görürdüm də istər istəməz. Ən çox yəni o qapının ağzında oturana qədər olur həyəcan. Tullanandan sonra çox o qədər olmur yəni. Bilmirəm valla, bu necə bir hiss olmalıdır, cəsarət nə qədər olmalıdır insanda ki, buna ümumiyyətlə razılıq verəsən, hətta 4 dəfə razılıq verəsən və bundan sonra yenə də hazır olasan. Halbuki başqa seçimlər də var, təkcə paraşütlə tullanma deyil, axı qılınc oynatması da var, muğam dərsi də var, səs və s. Yəni, nə bilim, mən sözün yaxşı mənasında sizə əsəd aparıram, həqiqətən. Təşəkkür edəm, çox sağ olun. Və bütün bu qabiliyyətlər olan bir insan bütün gün ərzində iş yerində də çox, belə deyim də, çox həm dinamik, həm də çox səbirlə, təmkinlə, öz işini yerinə getirərək, tam mənasında məsuliyyətlə yenə bir yerdə qərar tuta bilir. Amma imkan düşdükcə paraşütlə tullanmağa da etiraz eləmir. Bəli. Biz birazdan, mən bayaq anons etdim, indi bir daha söyləmək istəyirəm. Canlı yayımda qılınc oynatma necə olur xanımlar arasında? Biz bunu görəcəyik, geyimlərini də gətiriblər Kəmalə xanım, Qəndaf xanım. Bəlkə biz sizə bir imkan yaradaq, siz geyimlərinizi geyinəsiz, qəşəng tam formada, necə deyilər, ekipirovkanızla və biz də bu məqamdan istifadə eləyək. Əli bayaqdan çox diqqətlə dinləyir bizim xanımların söhbətini, fraqmentlərə baxırsan, əziz dostum, bilmirəm. Səndə necə hisslər oyatdı bu paraşüt? Məsələn, üzgüçülük, tam etiraf edeyim bunu, mənim bacarmadığım bir məsələdir, bir sahədir. Və yaxşı üzməyi bacaran insanlar mənim gözümdə, yəni ümumiyyətlə bu həm sağlamlıq üçün, həm əhval-ruhiyyə üçün çox gözəl bir idman növüdür. 2017-ci ildə iştirak eləmişsən, eləmi? Birinci dəfə yarışda, əgər səhv eləmirəmsə, Uşaq Paralimpiya oyunlarında və 5-ci Uşaq Paralimpiya oyunlarında Əli birinci yer qazanıb. Yəni, bir çox birincilikləri var. Baxmayın ki, belə sakit oturub, baxmayın ki, belə səbirlə, təmkinlə məni dinləyir, amma nailiyyətləri çoxdur. Nəyə görə məhz güclülük, nələr cəlb elədi sənin diqqətini bu idman növündə? Əvvəla hər kəsi salamlayıram. Anamla mən getmişdik, mən ayağım o birisindən balacadır, protezə görə getmişdik xəstəxanaya. Aha. Orada bir oğlan gördü bizi, Kənan adlı bir oğlan.
o yaxınlaşdı, danışırdı ki, o cəlb elədi məni üzgüçülüyə 2017-ci ildə elə. Və sən də razılaşdın. Bəli. İlk dərsin yəqin ki, xoşuna gəldi ki, sən davam eləməyə qərar verdin. Bəli. Necə oldu ilk dərsin? Yəni, bax, tanışılıq, suya düşmə. Biz indi fragmentlər görürük sənin həmin o məşqlərindən də belə başa düşürəm. Bəli. Çox qəşəng peşəkarcasına, həqiqətən. Sağ ol. Davam eləmək istəyirsənmi bu sahəni? Yəni, sən artıq özünü idman sahəsində görürsənmi? Bəli. Yaxşı görək, bəs Malik bəyin gözləntiləri nədir? Ümumiyyətlə, onu bu idman sahəsinə, bu idman növünə istiqamətləndirəndə, yəqin ki, bir ailə daxili məsləhətləşməniz olub ki, getsin, hər tərəfli yaxşıdır, əzələ inkişafı üçün çox yaxşıdır. Bəs gözləntiləriniz nədir ondan? Əlimi belə deyək, ilk öncə çox sağ olun dəvətinizə görə rəhbəri, mən sizə təşəkkür edirəm. Əli 2017-dən... Uşaq Paralimpiya idmanı Respublikada 5 dəfə keçirilib 2017-dən bəri. 2020-də bu məlum məsələlərə görə olmadı. Axırıncı 2019-da oldu. Əli 13-də iştirak edib. S9 kateqoriyası gedir Əlidə. Əli 3-də də birinci yerə çıxıbdır orada. Və tək Paralimpiya yox, Olimpiyada da yarışlara, məktəblər arası, şəhərlər arası, Sumqayıt şəhərinin 70 illiyini həsr olmuş. İdmanda orada birinci yerə çıxdı. Sonra 2018-də, 18-ci ildə Göygellə qəşə bir yarış uşaqlar üçün keçirdi Paralimpiya Komitəsi. Azərbaycan Respublikasının 153 cümhuriyyətindən bağlı. Orada da Əli S9 kateqorisində yenə birinci yerə çıxdı. Əli üzgüçülüklə, yəni məşqisinə də təşəkkür eləmək istəyirəm Faiq Əsgərova. Biz də qoşuluruq o təşəkkürlərə sözsüz ki. Yəni uşaqlar üçün, Paralimpiya uşaqlar üçün Sumqayıt şəhərində gözəl bir Paralimpiyanın bir idman kompleksi var. Ya sırf kompleks oradadır. Ya oradan hamı istifadə edə bilər paralimpiyacılar. Ya orada tək üzgüçülük deyirlər uşaqların. Yəni ki, ola bilər bilməyən valideynlər olsun ki. Yəni gəlin elə buradan səslənək o zaman. Həmin valideynlər demək istəyirəm. Həqiqətən, yəni orada hər bir şey dövlət tərəfindən yəni, təmənnasızdır. Yəni bütün müəllimələr, məşqçi müəllimələr, məşqçilər. Orada uşaqları əlbəttə ki, kateqoriya görə seçirlər. Yəni ki, hansı kim nəyə uyğun gələr. Biz də ona görə biz Əli dediyi ki, belə yaxınlaşmışdı. Orada üzgüçülük məsləhət görmüşdülər. Və Əli 3 il yəni, davam eləyibdir. Son vaxtlarda bir il deyim ki, yəni ki, belə gündəlik da bir illi, il yarımı təmiz peşə məşqlər keçibdir. Belə. Əlidən gözləyirik. Yəni, bu məlum məsələlərə görə məşqlər bilirsiniz, daha yoxdur. Bəli, artıq, bəli, bəli. Vaxtı. Biraz VSBT məşqləri zad elədi belə. Aha. Amma gözləyirik nələrsə. Malik bəy, ümumiyyətlə, hər bir insan üçün, yəni fərq etməz məhdudiyyətli, məhdudiyyətsiz, hər bir insan üçün onun ailəsinin dəstəyi, yaxınlarının ona inamı çox böyük faktordur. Və Əlinin bu qədər rahat, özgüvənli, onun gözlərində bir inam var, bir rahatlıq var. Yəni, onun bu cür formalaşmasında mən əminəm ki, birinci səbəbkar məhzsiz ailəsidir, valideynləridir. Sizin bugün burada deyəcəkləriniz bu dəqiqələrdə ekran qarşısında bizi izləyənlər üçün, eyni taleyi paylaşanlar üçün, ailəsində xüsusi qayğıya ehtiyacı olan övladı olanlar üçün bir motivasiya olacaq. Bəlkə də bir... Nə biləyim, instruksiya mı deyim, bir rəhbər tutmalı olduqları bir müraciət mi olacaq? Nə etmək lazımdır? Yəni, övladın digər qabiliyyətlərini araşdırmaq lazımdır. Nəyə marağı var? İstəyirəm, siz onları deyəsiniz ki, siz nə etdiniz ki, Əli, bax, bu cür həm özgüvənli, həm güclü, həm iradəli oldu? Məncə, o ailədəki digər uşaqlarla bu uşaqlarla biraz fərq olmalıdır. Biz Əlinlə, həm belə valideyn kimi, həm Əlinlə biz ən çox dost kimi, yəni belə Əli təkmənlə, həm də anasınla da elədir. Dost kimi, o birisi uşaqlardan başqa, qardaşından bazısından başqa. Biz Əlinə məsləhətlər eləyirik nələrsə, məsəl üçün, onlar protezini sürmək olarmı, hesab etməsək üçün çətindir. Üzgüçülükdə üzdü soyunur, protezi üzdü, bilirsən ki, sudur, təhlükə yoxdur. Amma Əli ekstrem, məsələn, şosiyə və hesab et sürmək yox, əsas ekstrem biz bu pandemiya vaxtı ki, hansı ki, hər yer çimərliklər bağlı, havuzlar başlayır. Biz bir boş ərazi tapırdıq ki, hansı ki, Əli orada sürsün də, gündəli həftədə 3 dəfə, 4 dəfə ya 5 belə. Yə, biz orada qorxurduq, amma yenə biz baxırdıq oradan, buradan, haradansa, məsəl üçün, bir internetdən izləyirdik ki, bu neyinə bilər. Amma Əli, məsəl üçün, onu istəyirdi ki, mən bunu istəyirəm, biraz təhlükəlini seçirdi, ekstrem olsun da, bax, belə deyək. O paraşüt məsələsini mən bayaq dedim, Əli diqqətlə baxır, belə izləyir. Sən demə, Əli özü də paraşütdən tullanırmış.
Ama əli yamaç paraşütünün. Yamaç paraşütü. Ha, ya, o, yamaç paraşütü küləklə o uçmaqdır. O da hündür bir dağdan belə deyə uçurlar. Onun hündürlüyü nə qədər olur? Bunu tam dəqiq deyə bilmərəm. 300-400 metr bəlkə olardı belə deyək də. Mən indi nəyə görə soruşuram? Fikirləşirəm görəsən hansını seçim, hansını da özümü sınaya bilərəm. Az təhlükəsiz hansıdırsa onu da fikirləşirəm. Əli, mən yəni istəmirəm sizdən geri qalmaq. Nə məsləhətlər verə bilərsən o paraşütdən tullanmaq üçün nə etmək lazımdır? Sən nə etdin? Özündə hansı gücü tapdın? Niyə istədin ümumiyyətlə paraşütdən tullanasın? Lap olsun yamaç paraşütü. Yəni çox belə Əgər mən qorxuramsa, bax, mən neyiniyim ki, qorxmuyum? Özümə necə təsəlli verim, necə bir təskinlik verim səncə? İnanmalısınız özünüzə. Özümə inanmalıyam. Bilirsiniz, Əli elində elə bir ifadə dedi ki, təkcə paraşütdə deyil. Bu, bizim hamımıza lazım olan və bir çox hallarda bizdə olmayan bir xüsusiyyətdir. Bəzən insan özünə inanmır və bilmir ki, onda sən demə bu qabiliyyəti var. Gəlin, baxaq Əlinin həmin videosuna və görək əslində onun nə qədər özgüvəni, nə qədər iradəsi var. Əli, indi göylər sənindir. Ümiddir mavi səma, dünyanın aydınlandığını öyrədir insana. Azadlıqdır göy üzü, bütün qayğılardan, hər kəsdən uzaq, sonsuzluğa doğru uçmaq. Sanki quş tək uzun-uzun uçmaq, arzulara, xəyallara doğru uçmaq. Əlican, bu diləyinə də çatdım. Qarşıda səni arzular, diləklərlə dolu böyük həyat gözləyir. Diləyirik ki, bütün xəyallarına da beləcə uça biləsən. Sən güclü, mübariz oğlansan. Əmin ki, uğur və qələbə hər zaman sənindir. Yetər ki, sən gücdən düşmə. Qəşən idi? Hə. Səfər, təbrik edirəm səni. Sağ ol. Sən də uçdun, bizlərdən birisən. Sağ ol. Qəşəngdir, yox, möhtəşəmdir Əlin. Həqiqətən, bax, o qollarını geniş açıb səmada dövrələdiyin o kadrlar, sənin üzündəki o ifadə, yəni möhtəşəm görünürdün həqiqətən. Sənə bu idman növü o qədər yaraşdı, bilmirəm. Malik bəy, özünüz heç çalışardınız mı bunu təkrarlamağa, istəyərdiniz mi belə bir? Yox, mənə təklif edərdən açıq, mən qorxdum. Siz qorxdunuz. Doğrudan. Valla, doğrudan mən qorxdum. Hələ, əlinin elə bir hərəkətlər var, doğrudan da bizi çox qorxudur. Amma yəni o əsas yəni yenə deyirəm üzgüçlükdə hovuzdur. Yəni orada qorxmuruq. Dənizə də getsək müəyyən məsafə var. Gözləyirik onu ki, hansı ki keçməsin yenə yəni külək var belə. Amma imin o elə bir hərəkətlər var ki, onu evdə biz ona biraz yüngül şəraitlər yaratmışıq ki, öz üçün məşğul olmaq. Turnikdə divardan asmışıq ya velosipedlə. Ya biz onda qorxanda, anası da qorxanda, mən də qorxanda əlinin bir dənə sözü var deyir ki, siz qorxmayın, sevinin. Yəni ki, mən bunu bacarım. Belə o, Əli bizə ürək dirək verir. Əli, bəs valideynlərlə də biraz o avtotreynin keçməyin lazımdır ki, onlar da özünə inansınlar, sənə inansınlar. Səncə alınar mı onlar da? Əgər istəsə ata, onda alınar mı bu? Valla, bilmirəm. Amma məncə sən çalışmalısan, sən bu dəfə onların məşqisi olmalısan. Onlar təbii ki, sevinirlər sənin bu nailiyyətlərinə, sənin bu qədər inamlı olmağına, amma məncə bir onlarla da sən təlim keçməli olacaqsan. Hərə bir cürə öz arzularını ifadə edir, hərə bir cürə öz arzularına doğru qanad açır, uçur. Kimsə də öz ifa etdiyi musiqisi ilə bizim hamımızı o musiqinin qanadlarına alır və bütün dünyanı səyahət elətdirir. Və bəzən biz ürəyimizin ən
dərin hissəsində gizlətdiyimiz arzularımızı məhz musiqidə görürük. Görmək istədiklərimizi belə musiqi vasitəsilə özümüz üçün canlandırırıq. Elə bax, əziz qonağımız Nicat bəy kimi. Nicat bəy, musiqi ilə ilk tanışdığınız nə vaxt olub? Xatırlayırsınız yəqin ki. Axşamınız xeyir. Mən də bütün tamaşaçılarımızı salamlayıram. Musiqi ilə ilk tanışlığım ikinci sinifdə oxuyanda olub. Aha. Yəni, üçüncü sinifə keçən yayı başladım musiqi ilə məşğul olmağa. Özəl müəllim tutmuşdu anam mənim üçün. Evdə alət var idi artıq? Var idi, bəli, almışdılar. Çox həvəslə gözləyirdim ki, nə vaxt başlayacağım öyrənməyə. Ümumiyyətlə, məndə ondan əvvəl musiqiyə çox böyük həvəs var idi, maraq var idi. Yəni, mənə kimsə yanımda musiqi ifa eləyəndə möcüzə kimi gəlirdi ki, bu, bunu necə ifa eləyir, yəni, mütləq mən bunu öyrənməliyəm. Və başladım, sonra davam elədim. Çox sevinirəm ki, alındı məndə. Amma bu musiqi sizin yeganə istiqamətiniz deyil, sizin daha bir təhsiliniz var. Həli, mən Bakı Dövlət Universitetinin tarix fakültəsini qutarmışam. Bundan da paralel həmişə musiqi ilə məşğul olmuşam. Düzdür, bir ara musiqidən bir az aralı qaldım bu təhsil illərində. Vaxtınız olmurdu yəqin ki, ya vaxt olmurdu, ya bir balaca özüm də başa düşmürdüm nə olmuşdu mənə. Amma universiteti bitirəndən sonra bir az oturub, necə deyim, fikirləşəndən sonra gördüm ki, yox, musiqisiz mən qala bilmirəm. Yəni, və başladım ondan sonra davam eləməyə, bundan sonra daha ciddi, daha məqsədli. Necə deyək, daha belə şüurlu şəkildə. O qədər ciddi ki, axır təhsil almaq qərarına gəldi. Bəli, hətta qərara gəldim ki, təhsilimi yarımçıq qoymayım, musiqi təhsilimi tamamlayım. Və Azərbaycan Milli Konservatoriyası nəzdində musiqi kollecinə qəbul oldum. Hal-hazırda orada davam edirəm təhsilimi. Çox istəyərdim ki, kimin sinifində təhsil alırsınız, onu da qeyd eləyəm. Müəllimlərin bu işdə zəhməti, fəaliyyəti ölçüyə gəlməzdi valla. Mənim ixtisasım indi hal-hazırda musiqi nəzəriyyəsidir. Yəni, bizdə bir neçə müəllim dərs keçir. Yəni, xüsusi ixtisas müəllimi yoxdur demək olar ki. Yəni, musiqi nə? Yəni ki, siz həm musiqi ədəbiyyatı, həm harmoniya keçirsiniz yəqin ki. Nəzəriyyə. Polifoniya keçirsiniz, bilmirəm. Polifoniya hələ başlamamışıq, düzü. Amma hal-hazırda harmoniya keçirik, ədəbiyyat, belə. Yəni, sadəcə bir məlumat üçün söyləyim. Musiqi nəzəriyyəsi, gəlin hesab eləyək ki, musiqi elminin cəbr həndəsə ən ali riyaziyyat səviyyəsində olan bir elmidir. Yəni, biz sadəcə eşitdiyimiz musiqini, bax, bu gözəl insanlar təhlil eləyə bilir, onun mənşəyini, hansılada əsaslandığını, hansı üslubda. Yəni, bu çox dərin bir elmdir. Həqiqətən də bu əsli riyaziyyatdır və xüsusi bir həm səbir tələb eləyir insandan, həm müəyyən mənada riyazi düşünmə qabiliyyəti tələb eləyir insandan ki, bu da heç asan deyil. Amma bəstəkarlığınız da var deyəsən, yəni özünüz də ara sıra nəsə yazırsınız. Bəli, bəli. Mən Georgi Şaroyev adına 35 sali musiqi məktəbini bitirmişəm. Elə mi? Bəli. Mənim məktəbimi bitirmişsiniz siz, mən də oranın məzunuyam. Çox gözəl. Pikə xanımın sinifini bitirmişəm, Axundovanın. Pikə Axundova bizim gözəl bəstəkarımız. Bəli, bəstəkarlığı üzrə. O, mənə bəstəkarlığın sirlərini öyrədib. Məni həmişə o dəstəkləyir, indi də, hal-hazırda da ünsiyyət saxlayırıq. Yeni nəsə bəstələyəndə birinci o mənə kömək eləyir, istiqamət verir yenə də. Orkestrlə çıxışlarım olub Gənclərə Dəstək layihəsi çərçivəsində. Azərbaycan Dövlət Kamera Orkestrinin birgə. Hər işdə Pikə xanım yanımdadır. Buradan onu da salamlayırım. Mən böyük məmnuniyyətlə, böyük sevgi ilə qoşuluram sizin salamlarınıza. Həm Pikə xanım Axundovanı salamlayıram, həm 35 saylı Uşaq Musiqi Məktəbinin direktoru Yusif Məlim Vəliyev. Yəni, istedadlı insanlara olan dəstək əgər mövzusunda danışırıqsa, Nicat bəy tam ünvanındaymış. Ona görə də bax, bu qədər həm sevgi dolu, həm musiqiyə olan o böyük sevgisi, o musiqidən imtina edə bilməməsi də bax, elə əbəs yerə deyil. Rəsmən imtina eləyə bilmədik. Etməli deyil siz də axı. Siz bu vasitə ilə öz hisslərinizi ifadə edirsiniz. Elə bilin ki, siz bəlkə də sözlə deyə bilmədiyinizi musiqi ilə deyirsiniz. Bir adam, məsələn, şeir yazır, biri rəsim çəkir. Məsəl üçün, hansısa bir hisslərini ifadə edir. Məndə də musiqidir. Yəni, o tapdığım hər təzə akord, hər təzə səslənmə, əbəl ki, insanın, necə deyim, bir rahatlığa qovuşdurur. Mən belə fikirləşirəm hal-hazırda.
Görə bilmədiklərimizi bu dəqiqə mən sizin sözlərinizlə görürəm. Sizin o daxili dünyanızla görürəm. O qədər zəngindir ki dünyanız. Biz həyatı bəlkə bir çox hallarda bir tərəfli görürük. Siz amma çox tərəfli hiss eləyə bilirsiniz, duya bilirsiniz, ötürə bilirsiniz. Bu Allahın bir vergisidir, bir istedadıdır. Tarix elmi gözəl elmdir. Amma onu musiqi ilə yaşayanda, musiqi ilə öyrənəndə yəqin daha maraqlı olur. Məsələn, hansı bir kitabı oxuyursan. Mənim ümumiyyətlə bədii ədəbiyyatə da marağım böyükdür. Məsələn, o çox mütaliə eləyirəm ardıcıl şəkildə. Və onu da musiqi ilə paralel eləyəndə o kitabla musiqini çox belə gözəl bir zövq alır insan. Ay nə gözəl dünyanız var sizin. Tam mənasında yaradıcı insan. Yəni sözün əsl mənasında yaradıcı insan. Hərə bir cür yaradır da, kimisi musiqi ilə, mütaliyə ilə, üzgüçülüklə, bax bu xanımlar artıq ekipirovkaları, tam geyimləri hazır, qılıncı oynatma ilə. Hansı məsafədə dayanmalıyam ki, mənim üçün təhlükəsiz olsun? Sizin indi nümayiş etdirəcəyiniz o fragment. Bizim rejissordan xahiş eləyə bizə bir məsləhət versin. Xanımlar burada mı dayansınlar, önə mi keçsinlər? Önə keçin lütfən, sizi hamı görsün, hamı bir müşahidə eləyə bilsin. Bəlkə kimi üçünsə bu çox maraqlı olacaq, bəlkə kimsə baxacaq və o da həvəslənəcək, məhz qatılacaq Kəmalə xanımın, Qəndaf xanımın sırasına. Biz sevinərdik ki, sizin vasitənizlə və yaxud Milli Paralimpiya Komitəsi vasitəsilə bizim əlaqə saxlasınlar. Azərbaycan Sənaye Kooperasiyasının nümayəndəsi var orada, Musa müəllim, təşəkkür edirik ona, o bizə dəstək verib. Hər bir şəraiti yaradır. Bizim qılıncı oynatmanın 3 növü var. Rapira, şpaga və sablə. O 3 növü, 3 silahın 3-ünü də gətirmişik. Amma bugün qızlar indi rapira növündə göstərəcəklər. Və həmçinin proqrama Azərbaycanda ilk dəfə qılıncı oynatma haqqında kitab dərc olunur. Bu dərslikdir. Bəli. Yəni müəlliflərindən biri də mənəm. Bəli, bəli. Və onu imzalayaraq sizə təqdim edirik. Ay, çox sağ olun. Təşəkkür edirəm. Gəlin, gəlin baxaq və həm baxaq, həm də göstərək tamaşaçılarımıza. Xüsusi bir geyim növündədirlər. Bu geyimin özəlliyi həm əlcəkləri var, həm qoruyucu maskaları var. Bəli, yəni əl arabasında qılıncı oynatma müəyyən məsafədə istifadə olunur. Aha. Uzaq. Bəli. Yəni, yalnız bu, bilirsiniz ki, əl arabasında oturduqları üçün onlar ellərindən istifadə etmirlər. Yalnız əlləri vasitəsilə, müəyyən dərəcədə beldən istifadə edərək vuruşurlar. Amma maskalarını taxmayıblar hələ. Yox, əvvəl salut verib, sonra maskalarını. Salut vermək nə deməkdir? Yəni salamlaşırlar? Salut vermək salamlaşmadır. Yəni bu da hörmət mənası olaraq maskada salam vermək, hörmətsizlik kimi. Aha, baxın, hər sahənin etiketi var. Görürsünüz, hər sahənin qaydası. Bunu da unutma, bilirsiniz ki, zadəgən idman növüdür və burada həmin o dediyiniz müəyyən etiket qaydalarına mütləq olaraq riayət olunmalıdır. Prinsip nədir, lütfən, qısa? Deməli, qılıncı oynatmanın 3 ayrı-ayrı silah növü olduğu kimi 3 ayrı-ayrı qaydaları da var. Rapira, deməli, şpaga və sablə növü. Gəlin, xanımlar, siz bizimlə bərabər burada dayanın. Aha, Asif mənim, buyurun. Şpaga və sablə növü, belə deyək, əsl döyüş növü olub. Aha. Şpaga növü süvari deyil, piyada qoşunun silahı olub. Yəni, yəqin ki, hamı fransız kinolarına, muşketörlər haqqında bəli, və yaxud kitabları oxuyub bilirlər. Sablə növü süvarilərin olub. Bu səbəbdən də həmin o qədim adət ənənə qorunmaq üzrə. Sablə növü həm kəsici, həm deşici alət sayılır. Şpaga növü yalnız deşicidir və bütün bədən üzrə bədənə yəni, batırılan zərbələr. Aha.
hesaba alınır. Əlil arabasında qılınc oynatma növündə fartuk salınır və aşağı yəni önlük salınır ki, kaleskaya batırılanda o şey olunmasın. Yəni nəzərə alınmasın. Aha. Sablo növündə qurşaqdan yuxarı, yəni süvari olduğuna görə, atın üstlərində olduqlarına görə yalnız belə deyək, qurşaqdan yuxarı olan hissəyə endirilən zərbələr qeydə alınır. Rapira növü ilk idman növüdür. Yəni ilk qılınc oynatma ilk idman silahıdır. Fransada yaranıb. Və bir şey deyim ki, 18-ci əsrdə, səhv etmirəm 1780-ci ildə fransız həkim Tüso özünün əsərində əsər belə gedir ki, silahla hərəkətlər, yəni oturaq vəziyyətdə silahla hərəkətdə 17 xəstəliyin dərmanı var. Bizim bəzi idmançılarımız var ki, bellərini tərpədə bilmirdilər. Bizim idman növünə gələndən sonra artıq bu hərəkət, yəni bel də işləyir, müəyyən irəliləyişlər də olur. Bu səbəbdən hamının əl arabasında qılınc, yəni ümumiyyətlə qılınc oynatma idmanına dəvət edirik. Şəxsən mən baxaraq düşündüm ki, məndə alınarmı ümumiyyətlə? Onu yəni sınamaq lazımdır. Əgər siz bax bu dəqiqə bizi izləyən tamaşaçı baxdınız və istəyərdiniz məşğul olasınız, özünüzü sınayarsınız. Bəlkə daha sizə müsbət təsir eləyər. Bəlkə ailənizdə elə bir insan var ki, ona məsləhət görə bilərsiniz. Asif müəllim buradadır. Xanımlar da hər zaman sizə həm məsləhət verə bilər, həm də bir bəlkə motivasiya ola bilər. Müraciət eləyin və heç saxlamayın, ləngitməyin məncə bu prosesi. Qılınc oynatmaya ümumiyyətlə silahla şahmat deyilir. Çünki burada gördünüz bəzi indi məsələləri yəni ya hakimlər ya professionallar başa düşürsə. Burada qılınc oynatmanın əsas prinsipi özün zərbə almadan rəqibə zərbə yetizməkdir. Rapirada bu əsas faktorlardan, əsas texniki çətin olan silah növüdür. Səbəb də ondadır ki, ilk öncə zərbəni yetirməmişdən öncə özünün yəni öz haqlılığı udmalısan. Yəni, mən hücuma gəlirəm, sən əks hücumda mənə batırırsansa, bizim ikimizin arasında haqlı mən sayılıram, xal mənimdir. Bu səbəbdən də, məsələn, göstərir, hücuma keçir və onun silahını vuraraq müdafiəyə cavab verir ki, haqlılığı qazanmaq üçün. Həm strategiyası var, həm bax burada bir həm düşünmək, tez anında qərar vermək, bir-birinə yenə də hörməti saxlamaq, bir neçə çox vacib faktor var ki, nəinki idman növündə, elə adi həyatda da bizə çox lazım ola bilər. Məntiq işlədir. Tamamilə doğrudur. Biz danışdığımız müddətdə artıq Qəndaf xanım bu zamandan istifadə elədi. Kostyumunu dəyişməyə də zaman tapdı, macal tapdı və bizə sonda Qəndaf xanım bayaq danışdığımız o rəqsdən bir nümunə göstərəcək. Mən təşəkkür edirəm bütün qonaqlarımıza. Çox sağ olun ki, bugün razılıq verdiniz, gəldiniz, təcrübənizi, həyatınızı bizimlə paylaşdınız. Malik bəyə təşəkkür edirəm. Əli, uğurlar arzulayıram. Nicat bəy, həyat eşqiniz, musiqi həvəsin heç zaman sönməsin. Bizə həmişə gözəl əsərlər, musiqi, öz daxili dünyanızla bu tanışlığı heç zaman bizdən əsirgəməyin. Səsiniz gəlsin, musiqinin səsi gəlsin həmişə sizdən. Çox sağ olun, minnətdaram mən sizə. Kəmalə xanım, işinizdə uğurlar. Və Qəndaf xanım, nəyək? Rəqs eləyək mi? Rəqsimiz haqqında qısa məlumat vermək istəyirəm. Dansability İnklüziv Rəqs şirkəti 2016-cı ildən Azərbaycanda fəaliyyət göstərir. Rəqsin missiyası əlilliyi olan və əlilliyi olmayan şəxslərin bir yerdə hərəkətini və rəqsini mümkün etməkdir. Hal-hazırda mən sizə indi rəqsi göstərəcəm. Yəni siz bunun necə mümkün olduğunu görəcəksiniz. Buyurun, meydan sizindir. Biz sizə görüşəcəyik mütləq vaxtı gələndə.